Sabahınız xeyir olsun. Alo. Salam, sabahınız xeyir olsun. Kamran bəy? Bəli, bəli. Necəsiz, əhval ruhiyyəniz necədir Kamran bəy? Çox sağ olun, siz yaxşı olun, yaxşıyam. Haradan zəng vurmusunuz? Naxçıvandan. Naxçıvandan? Naxçıvandan buradan bolca salamlarımızı göndəririk. Kamran bəy, necə düşünürsünüz, qalib olacaqsınız? İnşallah, qismət. Onda başlayaq. Akupunktur terapiyası nə ilə həyata keçirilir? İynə ilə. İlə ilə, düzlü, iğne ilə həyata keçirilir və ikinci sualı səsləndir. Təbrik edirik. İkinci sualımız da çox sadə bir sualdır. Əhalinin sayına görə dünyada birinci yerdə olan şəhər hansıdır? Əhalisinin sayına görə dünyada birinci. İkinci yerdə Dehli olmalıdır. Meksikadır. Meksikodan Meksiko, Meksikanın paytaxtı. Biraz düşünün. Gəlin düşünün. İndi artıq statistika biraz yenilənir. Statistika dəyişib. Siz daha çox, biraz istiqamət olaraq daha çox inkişaf etmiş şəhərləri düşünün. Avropa şəhəridir, bu Amerika şəhəridir. Yox, yox, yox. Avropa deyil, bu şərqdir. Aha. Güneş doğan ölkə. Pekin olar da, Çinin paycaqdır. Yox. Biraz da, biraz da, biraz da. Haradasa yaxınsız ama... Yaponiyanın paycaqdır. Tokyo olsun. Bəli, tamamilə doğrudur. Yaponiyanın paytaxtı Tokyo 38 milyona yaxın insan yaşayır orada və əhalinin sayına görə dünyada birinci yerdə məhz Tokyo'da. Statistik rəqəmə baxıram mən, 38 milyona yaxın əhalisi var. Bir şəhərdə. Bir şəhərdə. Bir şəhərdə. Bəli, Kamran bəy, biz sizi təbrik edirik. Vaksinima kinoteatrlar şəbəkəsindən siz iki nəfərli bilet əldə etdiniz. Özünüz və ya yaxınlarınız yaxınlaşıb, yəni artıq orada əgər səhv etmirəmsə, redaktorumuz ötürəcək həmin biletini.